Bugün Azərbaycanın birinci vitse prezidenti, Heydər Əliyev Fondunun prezidenti, UNESCO ve İSESCO'nun xoşməramlı səfiri Mehriban Əliyevanın doğum günüdür. RTV xəbər verir ki, Əliyev və Mehriban Arif qızı 1964-cü il avqustun 26-sında Bakı şəhərində ziyalı ailəsində anadan olub. 1988-ci ildə Seçenov adına 1-ci Moskva Dövlət Tibb İnstitutunu fərqlənmə diplomu ilə bitirib. 1988-92-ci illərdə Moskvada Elmi Təhqiqat Göz Xəstəlikləri İnstitutunda işləyib. Mehriban Əliyeva 2002-ci ilin oktyabrında Azərbaycan Gimnastika Federasiyasının prezidenti seçilib. 2004-cü ildən Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin zəngin siyasi irsinin öyrənilməsi və milli dövlətçilik ideyalarının təbliği məqsədi ilə yaradılan Heydər Əliyev Fonduna rəhbərlik edir. 2004-cü ilin avqustunda Azərbaycan Şifahi Xalq Ədəbiyyatı və Milli Musiqi İrsinin qorunub saxlanılması və inkişaf etdirilməsində xidmətlərinə görə UNESCO-nun Xoşməramlı Səfiri adına layiq görülüb. 2005, 2010 və 2015-ci illərdə 3-cü, 4-cü və 5-ci çağırış Azərbaycan Respublikasının Milli Məclisinin deputatı seçilib. 2006-cı ilin noyabrında İSESCO-nun Xoşməramlı Səfiri adına layiq görülüb. 2017-ci il fevralın 21-də Azərbaycan Respublikasının 1-ci vitse prezidenti vəzifəsinə təyin olunub. Bununla əlaqədar 2017-ci ilin martın 6-sında Milli Məclisin deputatı səlahiyyətlərinə xitam verilib. 2021-ci ilin martın 5-də Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyevin sərəncamı ilə partiya sədrinin 1-ci müavini təyin olunub. 2020-ci ildə Azərbaycanın əzəli torpaqlarını işğaldan azad etməsi ilə yekunlaşan 44 günlük vətən müharibəsi iştirakçılarına xüsusi diqqət və qayğı göstərən 1-ci vitse prezident Mehriban Əliyeva şəhid ailələri, əlillər, müharibə veteranları ilə mütəmadi görüşlər keçirir. Mehriban Əliyeva ölkəmizin həmçinin müxtəlif dövlətlərin ali mükafatları ilə, o cümlədən Heydər Əliyev ordeni, Şərəf Legionu ordeni, xidmətlərə görə Böyük Komandor Xaçı ordeni, Hilal Pakistan ali ordeni, Sreten ordeni, Macaristanın xidmətlərə görə Komandor Xaçı ordeni, UNESCO-nun Qızıl Mozart medalı, BMT-nin Ümumdünya Əqli Mülkiyyət Təşkilatının Qızıl medalı və bir sıra digər orden və medallarla təltif olunub. O, 1983-cü ildə İlham Əliyevlə ailə həyatı qurub. Leyla, Arzu və Heydər adlı 3 övladı və 5 nəvəsi var.